COVID-19 virusuyla bağlı karantin zonalarındakı şəxslərin sıxlığı onlar arasında virusa yoluxma halları təhlil edilib və 2020-ci il 27 aprel tarixindən məhdudiyyətlərin bir qisminin yumuşaldılmasına qərar verilib. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan OPIN24.com-a daxil olan məlumatda bildirilir. Beləliklə, ölkə üzrə 2020-ci il 27 aprel saat 00:00-dan etibarən 1. Asan xidmət mərkəzlərində vətəndaşların qəbulu Asan mobil tətbiqi, internet saytı və çağrı mərkəzləri vasitəsilə əvvəlcədən onlayn növbə tutmaqla həyata keçirilməyə başlayır. 2. Aşağıdakı qeyd edilən iş və xidmət sahələrində fəaliyyət bərpa olunur. Fərdi tədris və repetitor xidmətləri, qrup halında məşğələlər istisna olmaqla, kitab satışı, qəzet satışı, dəftərxana, malların satışı, saf və surət çıxarma fəaliyyəti, fototeliye, fərdi mənzillərin təmizlik xidmətləri, dərzi xidmətləri, kosmetika və ətriyyat satışı, geyim satışı, ayaqqabı və dəri məmulatları satışı, qızıl, digər bəzək əşyalarının satışı və lombard fəaliyyəti, mobil cihazların ehtiyat hissələrinin və aksesuarlarının satışı və təmiri, kompüter avadanlıqlarının satışı və təmiri, elektronika və məişət texnikasının satışı, mebel satışı, avtomobil satışı, kimyəvi məhsulların satışı, gül və bitki məhsulların, kənd təsarifatı texnikasının ehtiyat hissələrinin və avadanlıqlarının satışı, gübrə və agrokimyəvi məhsulların satışı.